Mən öz məhəlləmizdə danışmayacağam. Aparsız da öz bizi dilbaş kimi. Rəşad, məhəllənin nə fərqi var ki? Sayılırıq hər yerdə vətəndaş kimi. Biz o vaxt sizin kimi şahidləri yalaqırmışıq əlimizdə qarandaş kimi. İxtiyarın yox qırasan sən bizi. Nəqşi vuran var bizə nəqdaş kimi. Sən nə bilirsən sənsin də özüyəm. Bəlkə zarafat eləyirəm həm yaş kimi. Toylara ancaq canavar tək gedir. Sizdə qruplaşmadır bozbaş kimi. Sizin qruplaşma da qalmır dala. Polni komandosuz Beşiktaş kimi. Ona görə ehtiyatlı tərpənirsən. Qabaqda Pınahan da Həsən Şaş kimi. Heç səni Həsən Şuşa oxşatmıram adı bəzənmisən Lalə Azərtaş kimi. O təhvilin bir ucu özünə də çatdı. Sən məni sayılırsan əməkdaş kimi. Rəşad şahlıq edəndə söz sarayına, yox idi zət sarayına fərraş. Pınahan da şahlıq eləyəndə sənətdə. Hərəmxanada qalırdı oynaş kimi. Kimləri gördüm gəlib kiməsə, bilmirdim öz qədrimi külbaş kimi. Обращение к родному городу. По такому поводу мучу воду.